Salam millət, hər vaxtınız xeyir olsun, necəsiniz? Avtomobilləriniz necədir? Ümid edirəm, yaxşısınız, maşınlarınız da yaxşıdır. Deməli, çoxdan da sizinlə ünsiyyətdə deyiləm. Ona görə istədim sizin üçün bu günləri bir video çəkim. Artıq ikinci dəfə qarşılaşdığım nasazlıqlardan birini sizə bu günləri izah eləmək istəyirəm. Bu hansı nasazlıqdır? Drosselin nasazlığı. Hansı ki sürücü özü onu əmələ gətirir və drosseldə nasazlıq əmələ gəlir. Bu nasazlıq nədən ibarətdir? Bildiyimiz kimi drosselin elektron hissəsi iki hissədən ibarətdir. Birinci hissəsi motor hissəsidir. Yəni motor hissəsidir. Bu motor içindəki belə deyək də qapayıcını hərəkətə gətirməkdən ötürüdür. İkinci hissəsi isə sensor hissəsidir, yəni bölündə yerləşən sensor hissəsidir. Deməli, bizdə nə baş verir? Sürücülər evdə çıxardırlar drossel yumaq istəyir. Bu, istənilən nəqliyyat vasitələrinə aiddir. Hansı ki, onların drosselləri, yəni zaslonkaları elektrondur. Sürücü istəyir onu evdə çıxartsın, yusun və onun başına belə deyək də, hesablamadığı bir hadisə gəlir. O hadisə ki, onu məyus eləyir. O yerinə yığandan sonra drosselin nasazlığı barəsində belə deyək. Drosselin nasazlığı barəsində kodla üzləşir və maşın başlayır nataraz işləməyə. Deməli, ilk öncə onu demək istəyirəm ki, drosseli təmizləyəndə, yəni drosseli yuyanda, drosselin qayğısına qalanda, onun içində təmizlik eləyəndə onun içində olan qapayıcını hərəkət istiqamətinin əksinə basmaq olmaz. Onun hərəkət istiqamətinin əksinə gedişatı var. Yəni, onun hərəkət istiqamətinin əksinə getməyi mümkündür. Amma onu həmin istiqamətə basmaq olmaz. Onun bir üzr istəyirəm. Deməli, üzr istəyirəm. Qeyd elədiyim kimi, drosselin içindəki qapayıcının geriyə də yolu var. Az da olsa var. Az da olsa var. O xırda bir yol deyə belə lap az. Yəni, əgər qapayıcı öz istiqamətində, açılış istiqamətində bu sayaq açılırsa, belə deyək də, o geriyə yol bu sayaqdır. Yəni, belə, qısa bir şeydir. Ona görə də onu o istiqamətdə basmaq olmaz. Basanda çox xoşa gəlməz bir hadisə ilə üzləşirsiniz və drosselin nasazlığı barəsində kod əmələ gəlir. Potensiometr içindəki qapayıcının vəziyyətindən narazı olur. Və bu kodu aşkar eləməkdən ötürü diaqnostik eləmək kifayətdir. Amma necə bilərsən ki, həqiqətən də drosel nasazdır, onun qidalanmasında heç nə yoxdur. Düzdür, yəni usta var ki, açır qidalanmasında yoxlayır. Yəni, açır qidalanmasını yoxlayır. İndi sxem açır qoyur qabağına, necə yoxlayır, özü bilər. Məlum məsələdir ki, mən sxemlə yoxlayıram. 5 voltundan tutmuş, digər voltajlara qədər. Amma sizə bir şey izah eləmək istəyirəm. Deməli, drosselin vəziyyətini müşahidə eləyən sensorun içində fokusluyur. Deməli, sensorun içində 2 dənə bu sayaq potensiometr var. Fərz eləyin ki, onun içində 2 dənə bu sayaq potensiometr. O potensiometrin üstündə 2 dənə bu sayaq qaçağan var. Bu qaçağanların potensiometr üzərində hərəkəti cəminə 5 volt əmələ gətirir. Cəminə 5 volt əmələ gətirir. Yəni, birincisinki 3,4 volt filan. İkincisi isə 1,6 volt filan olur. Ona görə də bunların cəmi 5 volt, 5,1 volt, 4,9 volt filan əmələ gətirir. Və diaqnostik müşahidə eləyəndə aşkar eləyir ki, bax bu balaca potensiometrin üzərində olan, balaca potensiometr olan 1,6 volt bu 3,4 voltun yarısını alır. Hə, onda belə deyək də, burada bir 2,2 əmələ gəlir, burada da bir 2,2 əmələ gəlir, cəmi 4,4 volt filan eləyir. Ona görə potensiometr, belə deyək, sensor vəziyyətdən narazı olur.
Vəziyyətdən narazı olanda da qəpiyin vəziyyətindən narazı olur. Düzəltmək olar mı? Təmir eləmək olar mı? Belə deyək, uzun ömürlü olmayacaq. Uzun ömürlü olmayacaq, amma belə deyək də, nə isə eləmək olar. Məqsədə uyğun sayılmır, çünki onun təmiri elə onun yüz qiymətindən baha başa gəlir. Bilmirəm, indi kim necə təmir eləyirsə özü bilər, amma təmir elədiyin şeyə gərək heç olmasa azca zəmanət də verəsən. Düzdür, elə şeylər var, onlara zəmanət verilmir, amma heç olmasa, yəni işləsin də bu. Burası belə. İstədim sizə Drossel'in nasazlığı barəsində danışım. Evdə yuyarkən diqqətli olun. Bir də adaptiv göstəricilər nə üçündür? Eləcə də olunmalıdır mı və yaxud olunmalı deyilmi? Düzün desəm, idarə etmə bloku onu özü eləyəcək. Yəni, idarə etmə bloku fərqi yoxdur. İstənilən maşında adaptiv göstəriciləri sıfıra bərabər eləyəcək və yaxud da ki, yuyulmuş vəziyyətə gətirib çıxardacaq. Amma bu bir müddət vaxt alacaq. Maşın ona qədər axsiya-axsiya və yaxud da ki, titrəyə-titrəyə hərəkət eləyə bilər. Çalışmaq lazımdır ki, yub qutarandan sonra adaptiv göstəriciləri sıfırlayasınız ki, Drosselviz artıq təzə kimi bir şeydir, yenidən işinə başlasın. Yenidən işinə başlayanda da blok onun sıfırlama vəziyyətini görür. Siz onun beyninə artıq Drosselin, belə deyə də, blokun içinə Drosselin sıfır vəziyyətini atırsınız və Drossel, belə deyə də, təzə kimi fəaliyyətinə başlayır. Bu qədər. Yolda qalmayın, kişilər.